ov tüfənglərindən silahlanmış bir neçə xırda belə deyim sənə 50-100 nəfərlik belə batalyon mövcuddur. Və ermənilər də böyük müharibəyə hazırlaşırlar. Bu kiçik kəndləri almaqla onlar böyük müharibəyə hazırlaşırlar. Onların tarixi qədimdən mövcuddur ki, onlardakı dənizdən dənizə ideyaları var ki, onlar Xəzər dənizindən Qara dəniz arasındakı bütün əraziləri götürüb, böyük Ermənistan ideyalarından bunlar yaşayır. Bu ideyalarla onlar 200 il yaşayırlar və bugün də onlar planlaşdırırlar ki, bəli, artıq məqam yetişib, həmin prosesin bir hissəsində olsa yerinə yetirmək. Və onlar Qarabağın içindəki Azərbaycan kəndlərini təmizlədilər. Bu təmizləməklə bərabər də onlar müəyyən soyqırımlar törətməklə Azərbaycan ərazisinin gözünü qorxutmaq, döyüş qabiliyyətindən onları qaçırmaqdan ötürü ki, bəli, ermənilər dinc əhalinə qırırlar, uşağı qırırlar, böyüyü qırırlar və bu əhaliyə psixi təsir. Onların deyimsə ki, 200 il bundan qabaqda belə olub, bu gün də əhaliyə psixi təsir məsələni onlar dinc əhalinə qırmaqla məşğul olurlar. Və həmin prosesi, mən bayaqlar sizə dedim ki, Cənubi Azərbaycanda başqa bir mütəxəssislik prosesi Xocalıda həyata keçmək planlaşdırılır. During that period, like first step of the Armenian military actions was to capture the nearby village for Xocalı. Not exactly the Xocalı was the start point. This was in 1990. Bu 88-ci ildə baş vermişdi. Yox, o ətraf kətdə o 91 sonu. The nearby villages, occupation of the nearby villages start from the end of 1991 until the beginning until the 1992, exactly February 26. So it started one village at a time. Yeah, one by one they starting occupied the border villages. And did he say that in Azerbaijan? He said one by one they came. Yeah, Armenian one by one. Did he say that? Yes, He said one by one? Yes. Okay. Yes. And he said that the circle around the Xocalı was finished, and Xocalı totally was like surrounded from all sides, and it was the first step. By making this, the Armenian tries to scare the Azerbaijani population to show that Armenians will kill even the innocent people, not exactly the soldiers. They will kill the women, children, elder persons. So it's not a matter of fact of them. And even during that time, Xocalı doesn't have a huge army or any kind of military supply, let's say. They have a few numbers of automatic guns and around 15 or 100 people who was able to fight against the occupants, but unfortunately it was not enough. And he mentioned that the Soviet Union army was situated in Azerbaijan and in Armenia too, and both of them, right in that time when the Soviet Union starting to collapsing, but the Central Committee still have enough power to influence to this army, and both of them, both part of army was waiting that Moscow will do something, will manage some kind of all this issue. And this is why from Armenian part, Ermenistan'daki Rus ordusu da Ermenistan'daki Dağlıq Qarabağdakı 366-cı alay batalyonda polk kömək edirdi. And this is why that they don't get any kind of information, any kind of statement from the Moscow. The battalion, a Russian Soviet Union battalion 366 support the Armenian Armenian army against the Xocalı population. Wow. Yep. Okay, so we're up to the events in February 1992. Biz artıq Xocalı gecəsindəyik. Xocalı başlayır. Həmin gecə mən postdaydım. Özüm postdaydım. Demək, axşam saat 8 radələrində Xankəndində olan 366-cı polkun alayı bütün texnikalar Xocalının 4 tərəfində atəş nöqtələrinə çıxardıldı. Xocalı vaxt bilirsiniz ki, Azərbaycanın ordusu yox idi, ordu formalaşmamışdı, heç bir texnika yox idi, bayaq dediyimizə ki, xırda bir neçə avtomat silahdan və ov tüfəngindən başqa heç nə yox idi. Və həmin dövrdə onlar necə başqa Azərbaycan kəndlərini işğal etdilər ki, Xocalı da işğal etməkdən ötürü, demək olar ki, Xankəndidə olan
366-cı moto atıcı alayı çıxartdılar Xocalının ətrafında əvvəldən planlaşdırdıqları atəş nöqtələrini yerləşdirdilər. Bu mənim şəxsən gözümün qabağında oldu. Və saat 11-ə kimi, 3 saat müddətində bu texnikalar hamısı yerləşdirildi. Gecə saat 11-də bu texnikalardan atəş başladı. Yəni tanklardan, BTR-dən, BMP-lərdən, şirkalardan, toplardan, yəni bu hərəsinin özünün ayrı batareyaları vardı. Orada vardı o zadda, o alayın vardı, top batareyası vardı, minamyot batareyası vardı, tank vardı, BMP vardı. Onların hamısına ayrı qoydu və bütün bu texnikadan həmin gecə saat 11-də Xocalıya atəş başladı. Bir anın içində Xocalı 8 minlik bir şəhər idi. Kiçik bir şəhərdir. Düz yerləşmə mövqeyi də düz bir ərazidə yerləşmişdi. Ətraf ərazilər dağlıqdır və dağlıq ərazidə erməni kəndləri, erməni yaşayış məntəqələri idi. Və Azərbaycan yaşayış məntəqələri də artıq həmin ərazidə olan Azərbaycan məntəqələrdə sıxışdırıb çıxarılmışdı. Onlar artıq həmin ərazidən bütün texnikaları düzdülər və bir istiqamətdə meşədən, Həsçəyən istiqamətdə Ağdama meşədən çıxış yol qalmışdı. O da yol deyəndə həmin ərazidə texnikanın dolması mümkün deyildi. O ərazidə. Çayı keçib orada durub ateş açmaq mümkün deyildi. Və həmin 3 saat ərazində durandan sonra gecə saat 11-də ateş başladı. Ateş başlayanda hesab edin ki, bir anda şəhər yanırdı. Elə bir vəziyyətdir ki, yəni bir heylə yüzlərlə texnikadan 8 minlik bir şəhərə ateş nasılması və şəhərdə ki, ordu yoxdur döyüşən. Orada bir neçə, məsələn, 100 nəfər, 150 nəfər könüllü batalyon adamları varsa, qalan hamısı orada olan, həmin gecədə 2000-dən artıq olan adam, hamısı dinc əhali idi. Ailə, uşaq, qadın və həmin ailə kişilərin də, insanların öz ailəsi, uşağı var. Ona görə də həmin dövrdə o gücə qarşı Xocalının döyüşmək qabiliyyətində, o qüdrətində olan bir ordusu yoxdur. Və əhali şəhərdə, qəsəbədə şəhid olanlar oldu və olmayan insanlar isə Kətlik dağı deyirlər, həmin dağ istiqamətində şəhərdən çıxdı. Və həmin dövrdə də mən də artıq postdaydım. Gördüm ki, şəhər yanır. Gözümün qabağında mən postda qalır, bütün şəhər yanırdı. Fen evləridir, başqa evlərdir, şirkalardan vururdular. Vuran kimi də alışqandır. Vuran kimi evlər hamısı yanırdı. Artıq biz məcbur olduq, postları qoyub, postlar duranda ov silahı ilə, ov tüfəngi ilə durmuşdu. Ov tüfəngi ilə BMP, BTR tanka qarşı vuruşmaq mümkün deyildi. Ona görə özdə bizdə nə tərədi ki, postlarda hər yerdə 5 nəfər, 3 nəfər, onda birində, ikisində ov silahı olurdu. Məcbur olduq, çıxdıq, əhali ilə birlikdə kəndi tərk elədik. Və kəndi tərk edib Kətlik dağ istiqamətində gəldik. O dağ istiqamətində gələndə artıq ermənilər bildilər ki, əhali çıxır, həmin ərazini verdilər top atəşinə, BMP-lərin atəşinə və həmin ərazidə də əhali parçalandı. Bir istiqaməti Kətlik dağının Gülablı istiqamətində getdi, bir istiqamətində Ağdam istiqamətində Şərli istiqamətində getdi. Yəni parçalandı, başladı bu əhali o müəyyən ərazilərdə hərənin öz tanıdığı üzü hara düşsə, həmin istiqamətdə Ağdam istiqamətində hərəkət etməyə. That night he was in his post and he see all this stuff that happened by his own eyes. That Armenian, beginning from the 8 o'clock, put all their military tanks, rocket launchers, everything, and surround the city, because Xocalı was situated in a valley place and surrounded by the mountains, and on the mountains there was Armenian settlements, so it was easy for them to surround all city. Wow. Make a circle surrounded all the city, and exactly from the 11 o'clock the rocket launch, the tanks launch, everything begins from 11. He was on the ground watching the mobilization of the he was seeing it. weaponry. Wow. And Xocalı was a city with a population of 9,000 people. And can you imagine that 9,000 city with the 9,000 population in
in next 2 or 3 hours, got this huge rocket attack. Wow. City just burned out in a next one hour, and there wasn't city don't have any kind of army to protect themselves. There was only 100 and 115 people who was able to fight against. He was one of those. He was the one of them, and when he saw that the city is burning, he understand that they must run or help or run out. Wow. And people have only chance to run out of the city from the forest or the direction to the forest or to the Katik, or direction to the forest or direction to the Katik mountain. This was the only way to run and save your life. And when its rocket launches start and when the Armenian army go inside of the city, people they don't have any other chance to run and save, so they use these ways. And when Armenia figure out that they are running out from the forest and from the mountains, they ambush them with the rocket launch exactly to these directions. A lot of people was killed in this early part of the attack, and people just trying to run and try to reach the Agdam and to their relatives, to their friends. Everyone just tried to run and to reach someone that he knew maybe they will be able to protect it, because Azerbaijan don't have exactly their own regular army in that time, and they don't have any kind of military supplement. Demək o ordunun tərkibi hardasa bəlkə də 50% ermənilərdən ibarətdir. Və orada o vaxtki olan ordunun saldatları ki var, onlara məcbur edənlərdir. O saldatlardan bir 20'ye yaxını qaçıb gəlmişdi Xocalıya. Biz Xocalıdan çıxanda onlar bizlə birlikdə çıxdılar. O saldatlar. Onlar özləri deyiblər ki, bizi məcbur edirlər. Həmin vaxtda o vaxtki Rusiya, SSR rəhbəri tərəfindən ermənilərlə birlikdə orada birlik yaratmışlar o orduda. Və orada da Azərbaycanlı oradan təmizləmək. Söhbət də nə idi? Yəni ermənilər torpaq iddiasındadır. Rusiya da Azərbaycanı kökdürüb, ordusunu Azərbaycana saxlamaq, Azərbaycanın müstəqilliyə qovuşmasına qoymamaq. Rusiyanın öz məqsədi vardı. Ermənilərin də öz məqsədi var ki, ermənilər deyib Dağlıq Qarabağ ərazisini işğal edəcək, Azərbaycanın müəyyən torpaqlarını öz məqsədini müəyyən planını həyata keçirəcək. Çünki tarixən bilir ki, ermənilər bu sülh dövründə də Azərbaycan ərazisini yavaş, yəni Ermənistan əvvəl yarananda 9000 kvadrat kilometr yaratdı. Sonradan Zəngəzur deyilən başqa əraziləri sülh şəraitində Rusiya Ermənistana veribdi. Və bunlar bu prosesin davamı olaraq Ermənistanın da bu işdə öz marağı vardı. Rusiyanın da öz marağı vardı ki, Azərbaycanı əldən buraxmamaq, müstəqilliğini qoymamaq, ordusunu Azərbaycanda saxlamaq, geosiyasi vəziyyətini saxlamaq, bu məqsədlər üçün bu həyata keçirildi. 50% of the members of that Armenian army was exactly Armenians, but the other part was Russians and any other. Wow, so the Russians really had an there interest. was inside of this, but some of them say that they was forced to attack. So this is why when the Khojalı people was running out from city by the line of the forest, that soldiers which don't want to attack and kill the innocent people run with them. But of course, the number of that part was not so big number. By doing this, like making a Khojalı or all other this kind of event before, Armenia and Russia had the different aims, different goals. Armenia will have the territory initiative that I want to take back my own Armenian territory and put it into my own country. And Russia have their own goals that we will kill the initiative of Azerbaijan for independence, and we will still held in this territory our Russian army. So by making this event, they trying to reach two goals in one night, in one action. So this is he think that this is why all this matters has happened in that night. Wow, so Russia really was meddling here, and part of this from the beginning it seems. Deyir belə çıxır ki, Rusiya bu prosesdə, bu hadisələrdə elə əvvəldən barmağı var idi. Əvvəldən vardı. Ermənistan İrəvan dövlətinin yaradılmasını
24-20-ci ildə ki, yaradılıbdır. O vaxt Azərbaycan güzəştə gedib 99 illiyə müqavilə eləyib, 9000 kilometr veriblər. O nə kimi oldu? Yeah, like Russia was the biggest vakti- supporting of the establishing the Armenian republic. Like Yəni Azərbaycan Yeah. Rusiyanın tabeliyində idi. yeah, Azerbaijan was the, under the Russia, and whenever the Moscow will say Azerbaijan was should to lead it, and the establishing of Yerevan. You remember I told the Khan. Khanlık. Khanlık, Yeah, Yerevan Khanlığı. Yerevan Khanlık was His the. family was from Old Khan. Sizin aileniz, nəsliniz Xocalıdandır, yoxsa o indiki o qərbi Qərbi Azərbaycan? Azərbaycandan. Yeah, they are from Armenia. His parents, his generations are from the right now Armenian part. He was born in them. Azerbaijan was born. Ermənistanda o vaxt o zadda ərazidə Əzbəyev rayonu idi. Sonra indi elədilər o rayonu zad Yerdnazor rayonu elədilər. Ermənilər adını dəyişdirdilər. O Əzbəyev də mənim ata-babam. Doğulub yaşadı. Bəli, orada yaşayıblar. Orada Ərgəz kəndi olubdu. His father Azerbaijan and grandfather was born exactly in Armenia, in a territory which was named Azizbayev, and after renamed by Armenian to Ərgəz kəndi. O Əzbəyev rayonu sonra elədilər Yerdnazor Yeah, the rayonu. Armenian changed it to the Yegitnazor name, make it the Armenian name, and they was living in the Ərgəz and kəndi. they was living in the Argaz village of this Azizbayev region. So the Azerbaijan was living in Armenia from the beginning. There wasn't any kind of stuff that they wasn't being there before. O dövrdə mənim atamın, babamın ana tərəfi zadın Şərvin Pisyan kəndinədir. Atam iki qardaşından əmkətdə olublar. Yaşları az oldu. Atamın babası gilləri, əmisi gilləri hamısı o kəndin yaxında, Ərgəz kəndinin yaxında obalar olubdu. O obada 17-ci ildə ermənilərlə, daşnaqlarla döyüş olubdu. Sonra patronlar qutarandan sonra onların hamısını da gördülər. 70'e yaxın adam oldular da o kənddə olublar. Atam gibi olubdu Ərgəzdə, Naxçıvanda, Şərvdə. Sonra orada ermənilər təzədən Naxçıvana hücum edən vardı, oradan gəliblər. Böyük qardaşının qucağında gəlib mənim atam gibi Xocalıya. His father and grandfather, with his brother, was moving from the Nakhchivan region when the Armenians first attacked this region, and then they moved to Khojaly. But in the Khojaly event, they have to move from Khojaly to. I want to ask three questions. How back to that night. First question. Ümumi olaraq 3 sualları var sizə. And to tell it kind of in yekunluq üçün. Qoy mən o faciəni, gecəni bir balaca bir dəqiqəni yekunlaşdırım. If you don't mind, he would like add one to the event of that night of Khojaly night. Faciədə kənddən çıxanda, şəhərdən çıxanda, bayaq gördünüz ki, o zadda, o şəkildə Salman kişini gördünüz. Mən Salman kişindən gecə bir yer olmuşam. Və bu qızın atasıyla bir yer olmuşam.